Hər vaxtınız xeyir. Həftənin son iş günündə xoş gördük. Problemlərinizin həlli üçün üz tutduğumuz verilişimiz efirdədir. Bizə müraciət yolu isə dəyişilməzdir. Bakı şəhəri Nərimanov rayonu Əhməd Rəcəbli küçəsi 221 ünvanına işıqlandırılmasını istədiyiniz problemləri məktub formasında yollamağınız yetər. Əsas odur ki, məktubda şikayətinizi ətraflı şəkildə izah edib şəxsi məlumatlarınızı göstərəsiz. Yəni ad, soyadınız, əlaqə nömrəniz mütləq göstərilməlidir. Bundan başqa qaynar xəttimiz də xidmət göstərir. 055 510 0202 nömrəsinə WhatsApp vasitəsilə işıqlandırılmasını istədiyiniz problemləri səs, mətin və ya video formatında göndərə bilərsiniz. İndi isə bugün hazırladığımız sujetlərlə qısaca tanış olaq. Qubanın Barlı kəndinin tozlu küçələri, 3 əsrə şahidlik edən binanın təhlükəli vəziyyəti. İlk şikayətimiz Qubanın Barlı kəndinin sakinləri tərəfindən göndərilib. Onları ərazidə fəaliyyət göstərən daş karxanalarından qum çıngıl daşıyan yük maşınları narahat edir. Bölgə müxbirimiz toz torpaqdan göz gözün görmədiyi Barlı kəndindən sujet hazırlayıb. Yük maşınlarının hərəkəti nəticəsində yaranan toz dumandan göz gözü görmür. Görüntülər Qubanın Barlı kəndindəndir. Yerli sakinlər hər gün bu xoşagəlməz mənzərə ilə rastlaşdıqlarını deyirlər. Onların sözlərinə görə, ərazidə fəaliyyət göstərən daş karxanalarından qum çıngıl daşıyan yük maşınları kənd ərazisi ilə hərəkət edirlər. Nəticədə yaranan toz sakinlərin rahatlığını əməlli başlı əllərindən alıb. Bu isə onların haqlı narazılığına səbəb olmaqdadır. Binanı çıxardıb bayırda çay içəmirsən, qəndin içi toz, duzun içi toz, bir dənə paltar yuyub sərə bilmirlər toz, şişələrdən daxil olur evə toz, tozdan yəni nəfəs almaq mümkün deyil. Çox yay vaxtı pəncərəni də açmaq olmaz, elə? Pəncərə qətiyyən açıla bilmir, açılan kimi toz hamısı içəridədir. Ona görə də qoyduğun qənd də süfrənin üzərində, pesok da, duz da, hər biri toza bulaşır, tozun içində olur. Xahiş edirik, tələb edirik ki, bu yolu asfaltlansın. Bu asfalt çəkilsin, cəmaat bu tozun bəlasından qutarsın. Paltar açmaq olmur, çay içmək olmur, həyətdə oturmaq olmur, tozdur. Ancaq şadmanın hər şadmanın təkər azlığında 8 dənə, 12 dənə, 15 dənə, 16 dənə təkər var. Hərəsinin tozu hara qalxır? Asfaltdasınlar yolu. Yük maşınlarının qaldırdığı toz Barlı sakinlərinin rahatlığını pozmaqla yanaşı meyvə bağlarının da qurumasına səbəb olub. Sakinlər deyir ki, min bir əziyyətlə bağ salsalar da toz nəticəsində ağaclar quruyur. Quruyur, adam bütün bağım hamısı quruyub da. Hər il mən əkirəm, o daha prezidentimiz imiş ki, adama bir ağac əkək. 250 ağac əkmişəm 26 sota. Hamı quruyub çıxır. İldə quruyur mən əkirəm, ildə quruyur mən əkirəm. Bunu daha bilmirəm mən çağırası nəticə. Bu toz, nə qədər toz olar? Mən neçə illərdir, elə bu deyirəm, budur, görürəm, xoş baxan yoxdur. Bilmirəm, dərdimizi kimə deyək. Ziyanı oldu ki, bax, toz gəlir, quruyur ağaclar. Hamısı deyir, bax, misalsın, bax, oranı çəksən, görətsən. Bütün hamısı, bax, quruya-quruya gedir də, bu tərəfi quruyur bu şey. Yəni, buradan toz belə aşağı-aşağı gedir o tərəfə. Yəni, bu, biz də istəyirik ki, bu yolları da düzəlsinlər. Bizim şikayətimiz odur ki, yəni, həm ağaclara ziyandır, yaşıllıqdır da. Hələ dolanışıqı, əlbəttə bu ziyanı var da. Özünüz baxın, görün, nə qədər ağac burada məhv olur, gedir. Sakinlərin şikayəti ilə bağlı Quba rayon icra hakimiyyətinə məlumat verdik. Çox keçmədən əraziyə rayon icra başçısının birinci mavini Tariyel İbrahimov və digər rəsmi şəxslər gəldilər. Sakinlərin şikayəti yerində dinlənildi. Daha sonra əraziyə daş karxanalarından birinin nümayəndəsi dəvət edildi. Daş karxanasının nümayəndəsi sakinlərə söz verdi ki, tezliklə gündəlik olaraq yol xüsusi avtomobil vasitəsilə sulanacaq və toz problemi onları narahat etməyəcək. Şimdi mən buranın sulamağına söz verirəm. Yəni, vaxtı varında sulayacaq. Kariyerdə artisanları düzəldib, maşınları düzəldib, maşını yığdırıb sulayacaq. Quba rayon icra hakimiyyətindən də bildirildi ki, məsələ diqqətdə saxlanılacaq və yolun asfaltlanaraq problemin bir dəfəlik həll edilməsi istiqamətində tədbir görüləcək. İnanırıq ki, verilən vəd tezliklə həyata keçiriləcək. Çünki bir sahibkarın gəlir qazanması naminə onlarla sakinin əziyyət çəkməsi və fermerlərin ziyana düşməsi heç də yaxşı hal deyil. Paytaxtın Yasamal rayonu ərazisində yerli tarixi əhəmiyyətli bir bina var, amma onun vəziyyətini görəndə insanda tarixi əhəmiyyətli sözünə əməlli başlı şübhə yaranır. Qəzalı vəziyyətə düşmüş binanın sakinləri hər an təhlükədədir. Müxbirimiz onların problemini işıqlandırıb.
31 il bundan öncə, yəni 1890-cı ildə inşa edilmiş Zivərbəy Əhmədbəyov 12 ünvanında yerləşən binanın 3-cü mərtəbəsindəyəm və binanın 3-cü mərtəbəsində bu tərəfdən mərtəbənin digər qarşı tərəfinə hal-hazırda keçməyə cəhd göstərəcəm. Əgər buradan keçmək mümkündürsə, gördüyünüz kimi asma körpü hər iki tərəfi birləşdirir, amma asma körpünün alt hissəsində heç bir tutacaq sütun yoxdur. Və burada yaşayan sakinlər, bu binanın sakinləri hər gün, hər saat, hər an ölüm təhlükəsi ilə üz-üzə qalırlar. Hara gedirəm, eyni vəziyyətdir. Burada başqa vəziyyət yoxdur. Uçurumdur, bax, hər yer uçurumdur. Nə xəstəmizi qırağa çıxada bilmirik, nə ölümüzü qırağa çıxada bilmirik. Çürüyü taxtalar, uçuq divarlar, qəzalı vəziyyətdə olan pilləkənlər. Bütün bu gördükləriniz paytaxtın Yasamal rayonu Zivərbəy Əhmədbəyov 12 ünvanında yaşayan sakinlər üçün tanış mənzərədir. Gördüyünüz bu bina 3 əsrə şahidlik etsə də, indiki vəziyyəti istismara tam yararsız hala düşüb. Binanın necə acınacaqlı vəziyyətdə olmasının sübuta ehtiyacı yoxdur fikri, necə deyərlər, göz qamaşdırır. Sakinlər deyir ki, 1890-cı illərdə inşa edilən bu bina hər an uçmaq təhlükəsi ilə üz-üzə qalıb. Həyətə bir dənə uşaq oynaya bilmir, uşaqda şalbanlar, taxtalar, toklara baxın, görün nə gündən. 1890 neçənci ilin binasıdır, üstündə yazılıb, gedib oxuya bilərsiniz. Yəni bu mümkündür, yuxarı qalxmaq mümkün, evdə oturmaq mümkündür. Evimizin altı sudur, şəlalə. Bir evdə otursan evin altında şəlalə axır. Ev şaqqışaq necə o dağın ətəyində şəlalə. Bax eləcə evin altı eləcədir. Uçuruq, dağılırıq, ölürük, qırılırıq da bunun nə vəziyyət ola bilər ki? Bina sakinlərinin sözlərinə görə yaşadıkları bu bina artıq 50 ildən çoxdur ki, bütün qayğılardan uzaq qalıb. Pilləkənlər ilə yuxarı mərtəbələrə qalxmaq isə mümkünsüz hala gəlib. Binanın hazırki real vəziyyəti uşaqlar və yaşlı sakinlər üçün təhlükə mənbəyinə çevrilib. Yuxarı mərtəbələrdə yaşayan sakinlər artıq aylardır məhəllə üzünə həsrət qaldıqlarını deyirlər. Səbəblərini isə elə onların dilindən eşidək. Pilləkənlərdən dönə-dönə yıxılmışam şəxsən mən özüm. Çox çətindir. Özümüz indi üstündən bir balaca qonşularla təmir elətdirmiş. İndi mümkün deyil. Bu turbalar gərək dəyişilə, bura gərək ağır texnika gələ, işçi qüvvəsi gələ, o şalman aralanı burada baxarsınız, çəkərsiniz. Aralanmışdı, elə bil ki, o körpü, asma körpü orada yellənirdi. İndi bir təhər onu qonşu götürüb belə dayaq fason eləyib, amma o küləyə sən kimi yenə də aralanır, uçuruq gödə. Bir gün görəcəksiniz ki, üçüncü mərtəbədə mən gəlmişəm yerə. Dəhşətdir, dəhşət, gəllə baxırlar, ora bu ayaqma, ora qoyma, bura qoyma. Ben neyini biz? Adam istəyir öz yaşa dolduqca öz evində olsun. Neyini mən orada burada qalım? Belə şey olar. Sabah yıxılım, ölüm sonra nə olacaq? Kim atıcət eləyəcək? Qəzalı vəziyyətə düşməsi binanın yaxınlığından keçən vətəndaşlar üçün də əməlli təhlükə mənbəyinə çevrilib. Belə ki, ərazidə bir neçə dəfə bədbəxt hadisə ilə üz-üzə qalanlar da olub. Burada bir gün bir faciə olacaq, Allah hamd olsun. Hələ ki, Allah saxlayır. O gündə buradan bir daş düşdü, 5-6 yaşında uşaq, düz 3 metrə ondan aralı, bu boyda daş. Tökülür bina. Bir 6 yaşında uşaq anasından keçirdi. Bir 5 metrə uşaqdan aralı, 3 metrə bizdən aralı, o daş oradan düşdü. Özünüz də görürsünüz ki, bu dəqiqədə, bax, hər dəqiqə düşə bilər orada. 131 yaşlı binanın və burada yaşayan sakinlərin sonrakı aqibətinin necə olacağını öyrənmək üçün müraciət etdiyi problemə cavabdeh ola biləcək qurumlara. Mədəniyyət Nazirliyi yanında Mədəni İrsin Qorunması, İnkişafı və Bərpası üzrə Dövlət Xidmətinin mətbuat katibi Fariz Hüseynli binanın hazırki vəziyyətindən agah olduğunu bildirdi. Zivərbəy Əhmədbəyov küçəsi 12 ünvanında yerləşən bina Azərbaycan Respublikasının Nazirlər Kabinetinin 2 avqust 2001-ci tarixli qərarı ilə dövlət tərəfindən mühafizə olunan daşınmaz tarix mədəniyyət abidələri siyahısında yerli əhəmiyyətli tarix memarlıq abidəsi kimi daxil edilib. Tarixi abidə Yasamal rayon icra hakimiyyətinin balansındadır. Bina qəzalı vəziyyətdə olduğundan təmir bərpaya ehtiyacı var. Bununla bağlı müvafiq dövlət orqanlarına da məlumat verilib. 3 əsrə şahidlik etmiş, tarixi memarlıq abidəsi olan bu bina ilə bağlı Yasamal rayon icra hakimiyyətindən də münasibət öyrənməyə çalışdıq. İcra hakimiyyəti rayon təsərrüfatı şöbəsinin baş memarı Eyvaz Bağırov deyir ki, binada heç bir sökülmə və tikinti işlərindən söhbət gedə bilməz. Gələcəkdə isə binada təmir bərpa işləri aparılacağı nəzərdə tutulub. Baxış keçirilən zaman əsas yük daşıyan divarlarda, divar birləşmələrində, fasad elementlərində, pəncərə boşluqları ətrafında 2-3 mm, bəzi yerlərdə 3-5 mm çatlar, suvaq qatının hörcü məhlulun aşınması müşahidə olunmuşdur. Evin daxili həyət hissəsindəki ümumi istifadə olan eyvanların taxta konstruksiyaları çürümüş və qəzalı vəziyyətə düşərək
isırmaz üçün təhlükəli vəziyyət yaratmışdır. Uzun müddət təmirsiz istismar nəticəsində binanın damı yararsız vəziyyətə düşmüş, atmosfer sularının daxilə sızması nəticəsində ağac materiallarından olan döşəmə və tavan hissələrində deformasiyalar yaranmışdır. Kommunikasiya sistemləri yararsız vəziyyətdədir, istilik sistemi yoxdur. Baxış zamanı müvafiq ad tərtib edilmiş, yaşayış binasının mövcud ikinci norma və qaydalarına cavab vermədiyi və texniki cəhətdən yorulmaz vəziyyətdə olduğu qeyd edilmişdir. Əlavə nə məlumat olsa, biz bu barədə sakinlərə məlumat veriləcəyik. Hələlik binanın təmir olunması ilə bağlı və yaxud bərpa işlərinin aparılması ilə bağlı konkret qərar qəbul edilməmişdir. Belə olan halda sakinlərə bol səbir və uzun ömür arzu edək ki, nə vaxtsa onlara da şəraiti olan bərpa olunmuş binada yaşamaq qismət olsun. Ümid edirik, adiyyatı qurumların dediyi o zaman çox da uzaqda deyil. Əks halda növbəti xəbərimiz bu binanın uçulması ilə bağlı ola bilər. Qəzalı binalardan söz düşmüşkən, Ağdamın Qaradağlı kəndindən olan Nemət Muradovun evi erməni təcavüzkarlarının hücumu nəticəsində 44 günlük vətən müharibəsində dağıdılıb. Evin sakinləri düşdükləri vəziyyəti telefonla videoya çəkərək qaynar nömrəmiz olan 055-510-0202 nömrəsinə yollayıblar. Onların müraciətini izləyək. Ağdamın Qaradağlı kəndinin sakini Nemət Muradovun evi vətən müharibəsi günlərində ermənilərin təcavüzkar hücumu nəticəsində yararsız hala düşüb. Ötən ilin dekabrında evə dövlət komissiyası tərəfindən baxış keçirilib, lakin ailə komissiyadan narazı qalıb. Bax, evimiz o vəziyyətdədir. Bura hamısı dağılıb gedib. Burada nə qədər mən mani onun, evimin əşyaları. Hamısı sökülüb gedib, xahiş edirəm sizdən, bizə bir kömək edirsiniz. Bizə komissiyacı da gəldi, müharibədən sonra gəldilər, bizim bu evimizə baxdılar, gördülər ki, bu evimiz yararsız vəziyyətdədir. Savet sədrimiz də gəlmişdi, belə yuxarıdan gələn kəmsiyyələ. Gəldi, gördü, dedi, bu ev yararsız vəziyyətdədir. Bu evi yararsız vəziyyətdədir. Yazdılar, getdilər. Sonra bizim Savet kəndimizdə öləndən sonra bu evə gəldilər, bir də baxış keçdilər. Bu evi yazdılar, bərpa. Vallahi kim oldu, kim gəldi, nə dedi, bu ev bərpalıq vəziyyətdə deyil. Bu evi bərpa eləmək mümkün deyil. Bax, gördünüz, bu ev qonşunun evidir. Bizim evimiz kiçikdir qonşunun evini. Bu evə də kiçik olmuşdur. Bu evi düzəltdilər, amma bizim evi düzəltdilər. Bax, olduğu kimi də durur. Qırılan anonların da hamısı tərqi oldu, çürüdü, köktü, mana. Bax, evdə bu vəziyyətdir. Bax, o vəziyyətdir hamısı. Bak, kapı bu vəziyyətdir, ev bu vəziyyətdir. İçəridə də bir otaqımız var, nəyimiz varsa yığmışıq oraya. Orada hamısı şeydir, tifar aralaşıb, daşlar adam başına düşün valla. Şikayət əsasında Ağdam rayon icra hakimiyyətinə müraciət etdik. Qurumdan bildirildi ki, sakinin narazılığından xəbərdardılar və bununla bağlı artıq sifarişçi qurum olan Dövlət Şəhər Salma və Arxitektura Komitəsinə müraciət edilib. Yaxın günlərdə komitədən əraziyə təkrar komissiya gələcək və yenidən qiymətləndirmə aparılacaq. Ümid edək ki, həmin komissiyanın rəyi tamaşaçımızın ürəyincə olacaq. Bugünlük bizdən bu qədər. Siz isə işıqlandırılmasını istədiyiniz problemləri poçt ünvanımıza göndərməyi unutmayın. Hələlik!